Salam əziz tələbələr, biz bugün yanaşma, uzlaşma, idarə əlaqələrini və bunlar necə tapılır, hansında asılı tərəf necə götürülür, hansında əsas tərəf necə müəyyənləşdirilir və ən əsası bu oxlar, istiqamətləri hansı yöndədir, bu məsələlərə diqqət yetirəcəyik. Birinci, baxırıq yanaşma əlaqəsi. Yanaşma əlaqəsi hardadır və biz bunu necə müəyyənləşdiririk? Əziz yoldaşlar, baxın, yanaşma əlaqəsi o deməkdir ki, sözlərdən biri digərinə yanaşır və onun zamanını, tərzini, necəliyini və s. kimi məsələləri bildirir. Bu baxımdan da yanaşma əlaqəsində olan birləşmələrdə birinci tərəf, yəni asılı tərəf necə, nə cür, hansı, nə qədər, neçənci, nə tərz, nə zaman, nə səbəbə və s. kimi suallara cavab verir. Məsələn, biz birinci növ təyini söz birləşmələrinə fikir versək, birinci növ təyini söz birləşmələrinin birinci tərəfi necə, hansı suallar cavab verir? Necə, nə cür, hansı, nə qədər? Məsələn, deyək ki, gözəl qız. Hansı qız? Gözəl qız. Şəhərdəki insanlar. Hansı insanlar? Şəhərdəki insanlar. Gördüyümüz kimi burada birinci tərəf hansı sualına cavab verdi? Və bu sözlər arasında o zaman yanaşma əlaqəsi yaranır. Baxın, bir dənə misallar üzərində göstərək. Məsələn, deyirik ki, yaxşı tələbə. Yaxşı tələbə. Burada gördüyümüz kimi necə tələbə, yaxşı tələbə və necə, nə cür, necə, hansı, nə vaxt bu tip kimi suallara cavab verirsə, bu birləşmələr arasında yanaşma əlaqəsi var. Ona görə də deyəcək ki, burada yanaşma əlaqəsi var və yanaşma əlaqəsində ümumiyyətlə, əziz yoldaşlar, əlaqələrdə asılı tərəf olur, əsas tərəf olur. Ox da hər zaman asılı tərəfdən əsas tərəfə doğru yönəlir. Yanaşma əlaqəsində həmişə bizim birinci tərəfimiz asılı tərəf, ikinci tərəfimiz isə əsas tərəfdir. Onda ox hardan var olacaq? Baxın, bu asılı tərəfdir, asılı, bu isə əsas. Ona görə ox hər zaman asılıdan əsasa doğru olur. Və ya başqa bir nümunəyə fikir verək. Dünən görəndə, dünən görəndə, nə zaman? Dünən. Fikir verirsiniz, bunun özü ümumilikdə feyli birləşmədir, feyli bağlama tərkibidir. Və burada dünən görəndə, nə zaman? Burada bir zamanlığı bildirən söz var. Ona görə də bunlar arasında da yenə də yanaşma əlaqəsi olacaq. Və yanaşma əlaqəsində nə dedik? Dedik ki, asılı tərəf birincidir, əsas tərəf ikincidir. Onda nə olur? Dünən asılı tərəf olur, dünən görəndə. Əsas tərəf isə ikinci tərəf oldu. Bu bizim yanaşma əlaqəmiz. Ümumiyyətlə, bir şey də qeyd edəyim. Yanaşma, uzlaşma, idarə əlaqələri demək olar ki, artıq proqramdan çıxarılıb. Nə mənada? Yəni, tam formada açıq aydın deməyəcək, yanaşma əlaqəsi hansıdır, uzlaşma əlaqəsi hansıdır. Bu abituriyentlərdən söhbət gedir. MİQ və dövlət qulluğunda isə bu suallar hələ də düşməkdə davam edir, yəni düşür. Amma çox da gəliz düşmür və rahat formalarını mən sizə izah edirəm ki, elə görən kimi bu formada da tapa bilərsiniz. İndi keçirik uzlaşma əlaqəsinə. Aha, əsələ bilər, uzlaşma əlaqəsi isə mübtədə və xəbər arasında ikinci və üçüncü növ təyini söz birləşmələri arasında olur. Yəni, çox dərinliyə getməyə ehtiyac yoxdur, elə hazır konkret əlimizdə bunlar var. Mübtədə və xəbəri tapırıq, bunlar arasında uzlaşma əlaqəsini göstərir. Digər tərəfdən ikinci və üçüncü növ təyini söz birləşmələri arasında. Məsələn, mən səni gördüm. Sadə misallara diqqət yetirək. Bu cümlənin mübtədası, xəbəri budur, nə etdim, gördüm. Mübtədası mən. Və mübtədə xəbərimizi tapandan sonra bunlar arasında uzlaşma əlaqəsini göstərək. Amma bir məsələ var. Baxın, yanaşma əlaqəsində və idarə əlaqəsində hər zaman o asılı tərəfdən əsas tərəfə doğru yönəldiyi üçün birincidən ikinciyə doğru yönələcək. Amma uzlaşma əlaqəsində isə bizim asılı və əsas tərəflərimiz artıq fərqlənir. Belə ki, uzlaşma əlaqəsində bizim birinci tərəfimiz əsas, ikinci tərəfimiz isə asılıdır. Gəlin, bunun səbəbini sizə izah edeyim. Əgər mən sözü olmasa, yəni bu əsasdır, bu olmasa, siz xəbərləyəm,
xəbərdə bu sondakı şəkilçi var, M şəkilçisi. Onu müəyyənləşdirə bilərsiniz? Yox. Baxın, bu sondakı M şəkilçisi məndən irəli gəlir. Mən gördüm. Əgər burada sən olsaydı, bu olacaqdı gördün. Əgər burada o olsaydı, o gördü. Biz gördük. Siz gördünüz. Fikir verirsinizmi? Buradakı şəkilçini müəyyən edən əsas hissə hansıdır? Müftəridamızdır. Deməli, əsas budur, aslı budur. Və ox da hər zaman aslıdan əsasa doğru yönəlir. Deməli, bunlar arasında uzlaşma əlaqəsi oldu. Digər tərəfdən isə ikinci və üçüncü növlər arasında da uzlaşma əlaqəsi var. Baxaq misallara. Lövhəni silim mən. Baxın, deyək ki, bizə belə bir misal verin. Gecə gəzintisi. Gecə gəzintisi. Gördüyümüz kimi bu ikinci növdür. İkinci növ təyini söz birləşməsinin birinci tərəfi qeyri-müəyyənlik halda, ikinci tərəfi isə üçüncü şəxsin mənsubiyyətində işlənir. Gecə gəzintisi bildik ki, bizim ikinci növ təyini söz birləşməsindir. Ümumiyyətlə, bu tip birləşmələr hamısı ikinci növdür. Və bunlar arasında uzlaşma əlaqəsi var. Dedik ki, uzlaşma əlaqəsində əsas tərəf birincidir, aslı tərəf isə ikinci. Ox isə bütün birləşmələrdə aslıdan əsasa doğru gəlir. Deməli, ikinci növ təyini söz birləşməsində belə bir asıllıq bizə versə, bilirik ki, bu asıllıq arasında uzlaşma əlaqəsi var. Və ya üçüncü növ təyini söz birləşməsini qeyd edək. Məsələn, deyək ki, yazın isti günü. Bildiyimiz kimi, üçüncü növ təyini söz birləşməsinin birinci tərəfi müəyyən yəni haldadır. Əsas tərəfi isə, yəni asıl tərəfi müəyyən yəni halda, əsas tərəfi isə mənsubiyyət şəkilçisini qəbul edir. Yazın günü və üçüncü növ təyini söz birləşməsinin arasına istədiyimiz qədər sözləri daxil edə bilirik. Yazın isti, qızmar günü deyə də bilirik. Aha! Bu üçüncü növdür. Üçüncü növdə də uzlaşma əlaqəsi var dediyimiz kimi. Və üçüncü növdə yenə əsas tərəf birincidir. Aslı tərəf isə sonuncu sözümüzdür. Burada da ox gəlir aslıdan əsasa doğru. Bu da bizim uzlaşma əlaqəmiz. İndi isə idarə əlaqəsinə keçirik. Aha, əziz yoldaşlar, idarə əlaqəsinə gələndə idarə əlaqəsi yadınızda saxlayırsınız ki, harada hal şəkilçisi varsa, orada idarə var. Çünki idarə əlaqəsinin əsas xüsusiyyətlərindən biri hal şəkilçisinin olmasıdır. İndi düşünək görək elə, hal şəkilçisi bizdə harada yarana bilər? Baxın, ikinci və üçüncü növ təyini söz birləşmələrində də hal var. Məsələn, ikinci növün asılı tərəfi qeyri-müəyyən yəni halındadır. Üçüncü növün asılı tərəfi müəyyən yəni halındadır. Hal şəkilçisi varmı? Var. Yəni, burada bir hal var. Ona görə də burada da idarə əlaqəsi var. Sonra cümlə üzvləri baxımından idarə harada var. Məsələn, tamamlıqla xəbər arasında, yer zərfliyi ilə xəbər arasında ola bilər. Artıq bunlar arasında da idarə əlaqəsi var. Çünki, məsələn, yer zərfliyində hal şəkilçisi olur. Və ya tamamlığın özünün olması üçün burada da bir hal olmalıdır. Ona görə də tamamlıqla xəbər arasında da hal şəkilçisi var. Siz ümumiyyətlə cümlədə əlaqələri axtaran zaman və bildiyiniz kimi bu yuxarıda yazdıqlarımız sintaktik əlaqələrdən tabeli əlaqəsinin növləridir. Tabeli əlaqəsini taparkən əvvəlcə çalışın söz birləşmələri, tərkiblər arasında bu əlaqələri göstərin. Daha sonra isə cümlə üzvləri arasında da bu əlaqələri axtarmağa çalışın. İndi başlayaq biz idarə əlaqəsini ikinci növdə və üçüncü növdə, daha sonra isə cümlə üzvləri arasında axtaraq. Dedik ki, idarə əlaqəsində də ikinci və üçüncü növlər arasında olan formalar var. Məsələn, deyək ki, bayaqcı sözü diqqət yetirin, gecə gəzintisi. Bu, ikinci növ təyini söz birləşməsidir. İkinci növün arasında həm uzlaşma var, həm də idarə əlaqəsi var. Bəs biz bu oxları necə göstərəcəyik? Baxın, yoldaşlar,
Yanaşma və idarə əlaqəsində asılı tərəf birinci, əsas tərəf sonuncu olur. Uzlaşma əlaqəsində isə əsas tərəf birinci, asılı tərəf isə sonuncu olur. Bunu da bayaqlar sizə izah elədim. Deməli, mən bunun üzərində idarə əlaqəsini göstərən zaman nəyə diqqət yetirirəm? İdarə əlaqəsidirsə, bu birinci tərəfim asılı olacaq, asılı, ikinci tərəfim isə əsas tərəf olacaq. Və bunlar arasında idarə əlaqəsi var, idarə. Əgər uzlaşmadırsa, uzlaşmada dedik ki, birinci tərəf əsas olur, ikinci tərəf asılı olur, yəni sonuncu tərəf. Ox da hər zaman asılıdan əsasa doğru yönəlir və bunlar arasında uzlaşma əlaqəsi oldu. Siz özünüz də bir dənə diqqət yetirin bu sxemə və tam aydın olsun. Deməli, gecə gəzintisi ikinci növdür. Həm idarə var, həm uzlaşma var arasında. İdarə əlaqəsidirsə, asılı birinci gələcək, əsas ikinci və ox görürsünüz, asılıdan əsasa doğru yönəldi. Uzlaşma əlaqəsidirsə, birinci əsas gələcək, ikinci asılı, ox yenə asılıdan əsasa doğru yönəldi. Eyni ilə üçüncü növ təyini söz birləşməsi arasında da bu mövcuddur. İndi gəlin biz bütün bunları cümlə üzvləri arasında eləyək. Qeyd etdiyimiz kimi idarə əlaqəsi həmçinin cümlə üzvlərindən tamamlı xəbər arasında, yer zərfliyi xəbər arasında ola bilər. Məsələn, məktəbə gedir. Nədir? Gedir. Kim? O haraya gedir? Məktəbə. Görürsünüz, yer zərfliyidir bu. Yer zərfliyi. Bu arada bizim yer zərfliyimiz isimdən ifadə olunubdur. Aha, yer zərfliyi ilə xəbər arasında dedik nə əlaqəsi var? İdarə. Çünki məktəbə sözünə fikir verin, ə var. Ə isə nədir? Yönlük halın şəkilçisi. Hal şəkilçisini görən kimi orada idarə əlaqəsi axtarır. Deməli, İdarə üzv istəyirəm. İdarə əlaqəsi var. Dedi, idarə əlaqəsində birinci asılı olur, ikinci əsas olur. Ox da asılıdan əsasa doğru yönəlir. İndi bütövlükdə bir daha təkrar eləyək və sonra bir böyük cümlənin üzərində bunları təhlil eləyək. Baxın, yanaşma əlaqəsi birinci növ təyini söz birləşməsi arasında olur. Daha sonra cümlədə necə, nə cür, nə tərzdə, nə zaman, haçan, nə vaxt, necə, nə qədər suallarına cavab verən cümlə üzvləri arasında olur. Uzlaşma əlaqəsi mübtədə xəbər, eyni zamanda ikinci və üçüncü növ təyini söz birləşmələri arasında olur. İdarə əlaqəsi isə hal şəkilçisi olan yerdə olur. Və bu ikinci, üçüncü növ təyini söz birləşməsi yer zərfliyi ilə xəbər arasında, tamamlıqla xəbər arasında. Gəlin bütövlükdə bir cümlə yazaq. O cümlə əsasında isə sonuncu dəfə axtaraq tapaq. Aha, diqqət yetirək. Onun dostu dünən bizə yeni kitab bağışladı, kitab verdi. Elə yazım ki, cümlə yerləşsin. Onun dostu dünən bizə yeni kitab verdi. Nə etdi? Verdi. Kim? Onun dostu. Onun dostu kimə verdi? Bizə. Bizə nəyi verdi? Kitabı. Baxın, verdi. Nəyi? Kitabı. Bu kitab sözü vasitəsiz tamamlıqdır. Necə kitabı? Yeni kitabı. Yeni kitabı bizə nə zaman verdi? Dünən. Gördüyümüz kimi cümlədə həm söz birləşməsi var, həm də cümlə üzvləri var. Biz əvvəla söz birləşməsi arasında yanaşma, uzlaşma, idarədir bunları tapırıq, daha sonra cümlə üzvlərinə keçirik. Baxın, birinci mənim söz birləşməm onun dostudur. Bura yazıram, onun dostu. Bunun arasında nə var? Baxaq, üçüncü növ təyini söz birləşməsi olduğu üçün onun dostu arasında həm uzlaşma var, həm idarə. Dedik ki, uzlaşma əlaqəsində birinci tərəf əsas, ikinci asılı olur. Digərlərində isə həmişə birinci asılı, ikinci əsas olur. Deməli, bunun arasında əgər bunu əsas götürsək, bunu asılı, uzlaşma əlaqəsi var. Uzlaşmadırsa, ox belə olacaq. Buradan bura olur. Üzr istəyirəm.
Uzlaşma əlaqəsidirsə, ox. Bu əsasdır, bu asılı. Asılıdan əsasa doğru olacaq. Burada uzlaşma var. Bu üçüncü növ təyini söz birləşməsidir. Eyni zamanda bu həm də üçüncü növ olduğu üçün burada görürsünüz hal şəkilçisi var. Hal varsa burada idarə əlaqəsi var. İdarədə də nə idi? Birinci asılı olur, ikinci əsas. Deməli, bunun arasında da idarə əlaqəsi var. İdarə. İndi daha sonraki cümlə üzvlərimizə baxaq. Görək onlar arasında nə var? Yoldaşlar, fikir verin. Onun dostu verdi. Kim verdi? Onun dostu. Bu cümlənin xəbəridir, bu isə mübtədadır. Mübtəda və xəbər arasında da uzlaşma əlaqəsi var. Və siz düşünün ki, bu mübtədadır və bizim mübtədamız uzlaşma əlaqəsində əsas tərəf olur. Bu isə xəbərdir və uzlaşma əlaqəsində xəbər asılı tərəf olur. Ona görə də ox buradan gələcək bura. Ox buradan bura gəldi. Gördüyünüz kimi və bunlar arasında da nə oldu? Uzlaşma əlaqəsi oldu. Daha sonraki cümlə üzvləri arasına diqqət yetirək. Tapdıq, söz birləşməsini əvvəlcə tapdıq. Daha sonra cümlə üzvləri arasında gəlir, mübtəda xəbər arasında tapdıq, uzlaşma var. Daha sonra baxırıq, dünən verdi. Dedik ki, nə zaman sualına cavab verirsə bir söz cümlə üzvümüz. Nə zaman, nə vaxt? Nə qədər, neçə, bu tip suallara cavab verirsə, orada yanaşma əlaqəsi olur. Deməli, dünənlə verdi arasında yanaşma əlaqəsi var. Bəs yanaşma əlaqəsində o xardan har olurdu? Yanaşma əlaqəsində birinci tərəfimiz asılı, ikinci tərəfimiz əsasdır. Ona görə o, asılıdan əsasa doğrudur və burada yanaşma var, yanaşma. Daha sonra tamamlıqla xəbər arasında dedik idarə əlaqəsi var. Görürsünüz, burada hal şəkilçisi var. İdarədə də birinci asılı, ikinci əsasdır. Deməli, ox belə olacaq, burada idarədir. Daha sonra kitabı verdi. Nəyi verdi kitabı? Yenə tamamlıqla xəbərdir. Bunun da arasında idarə əlaqəsi var. Ox yenə belə olacaq. Birinci asılı, ikinci əsas, idarə. Görürsünüz, necə kitab, yeni kitab, necə suala cavab verirsə, bunun arasında da nə olacaq? Yanaşma əlaqəsi. Buradakı ox isə belə olur, burada da yanaşma. Gördüyünüz kimi cümlədə, deməli, bir uzlaşma, iki uzlaşma, bir, iki, üç idarə, iki dənə yanaşma var. Bu da bizim tabeli əlaqəsi və onların tapılması. Növbəti dərsimizdə isə artıq çalışacağım bu söz birləşmələrinin asan yollarını izah edeyim. Onları da yaxşıca öyrənərik. Sağ olun.